İndi cəmaat ancaq iki söz deyir. Pandemiya nə vaxt bitəcək? Toylar nə vaxt başlayır? Biqaz xəbər verir ki, bu sözləri müğənni Niyam Salami hər səhər mətanətlə proqramında deyib. Sənətçi həmkarlarının toyla bağlı narahatçılıqlarına etiraz edib. Oturub ancaq toydan danışırlar. Toydan qabaq bizim görəcək işlərimiz var. Elə bil toy atılan kimi bunlara 10 dəvət gələcək. Cəmaatın cibində pul var ki toy edə, hələ bir cəmaat işləsin, pul qazansın, sonra toy etsin deyə bildirib.